və Baş Prokurorluğun da açıqlaması var. Bildirilib ki, aparılan araşdırmalardan son günlərdə müxtəlif terror təşkilatlarının üzvlərinin, o cümlədən xarici ölkə vətəndaşlarının dövlət sərhədini sənədlər olmadan Ermənistan ərazisindən qanunsuz keçərək Azərbaycanın silahlı qüvvələrinə qarşı eləcə də Azərbaycan ərazilərinin işğalına yönələn təcavüzkar müharibədə muzlu kimi istifadə edilmələri müəyyənləşib. Bu kimi qanunsuz halların qarşısını alması məqsədi ilə xarici ölkə vətəndaşlarının Azərbaycan ərazisinə hansı qayda ilə gəlmələri ilə bağlı fransız, ispan, alman, rus və ingilis, o cümlədən ərəb dillərində maarifləndirici video çarxı hazırlanıb və xarici vətəndaşlardan dövlət sərhədini keçərkən Azərbaycan qanunvericiliyinə əməl etmələri tələb olunur.